Azərbaycan ordusu Naxçıvan Muxtar Respublikasında il miqyaslı hərbi təlimlərə başlayır. Nurçıxan Az Agentliyi xəbər verir ki, 2021-ci il tədris ilinin döyüş hazırlığı planına uyğun olaraq, mayın 17-sində Naxçıvan qarnizonunda müxtəlif qoşun növü birləşmə və hissələrinin cəlb edilməsi ilə komanda qərargah təlimləri keçiriləcək. Mayın 20-sinə dək davam edəcək təlimdə praktiki fəaliyyətlərə cəlb olunan birləşmə və hissələr təlim döyüş tapşırıqlarına uyğun təyinat rayonlarına çıxarılaraq məşq etdiriləcəklər. Xatırladaq ki, Azərbaycan ordusu bugündən etibarən 15 minlik canlı qüvvə və yüzlərlə döyüş texnikasının cəlb olunduğu iri miqyaslı təlimlərə başlayıb. Müdafiə Nazirliyinin yaydığı məlumata görə, təlimlərdə iştirak edəcək qoşunlar əməliyyat rayonlarına çıxarılıb. Bu təlimlər Azərbaycan-Ermənistan sərhəddinin Laçın və Kəlbəcər istiqamətlərində hökm sürən gərginliklə bir vaxtda təsadüf edir.